21-ci əsrin təcəssümü olan yeni texnologiyaları bütün bir sahələrini nümayiş etdirən beynəlxalq telekommunikasiya və informasiya texnologiyaları sərgisinin açılışı olub. Xüsusi müxbirimiz Rita Ömərova'nın reportajını təqdim edirik. Bu gün Bakıda 16-cı Beynəlxalq İnformasiya və Telekommunikasiya Sərğisi işə başlayıb. 4 gün davam edən sərgidə dünyanın 16 ölkəsindən 115-dən çox şirkət iştirak edir. Sərgidə informasiya və telekommunikasiya sahəsində fəaliyyət göstərən kompüter proqramlarından tutmuş kosmik sənayeyə qədər müxtəlif növ maraqlı məhsullar nümayiş etdirilir. Sərgidə insanların yaşını, cinsini müəyyən edə bilən kamera da nümayiş olunur. Bu qurğu əsasən yuqlarda, mağazalarda, idarələrdə quraşdırıla bilər. Bu kameralar hətta bir ərazidən neçə nəfərin keçməsində müəyyənləşdirir. Professional üz tanıma sistemli kameralarımız var ki, xüsusilə otelə müraciət edən şəxsin də üzünü tanımaqla. Beş ay sonra həmin müştəri gəldikdə o insana adı ilə resepsiyondakı insanlara müraciət edir və o adamı beş ay sonra, altı ay sonra, bir il sonra tanıya bilmək imkanlığı verir. Qeyd edək ki, Bakutel 2010 sərğisi Noyabrın 26-sınadək davam edəcək. Rita Ömər və Vüsal Cəfərov, Ayamız fəaliyyətlər əldə etməkdən ötürü istəndən inkişaflı təhlükələrdən sığortalanmaq lazımdır. Təhlükəsizliyi təmin etmək üçün isə yenə də müasir texnologiyalara üst tutulur. Bu cür yeniliklər isə bu gün öz işinə başlayan Xəzər beynəxalq müasir mühafizə, təhlükəsizlik və xilas etmə vasitələri vasitələri adlı sərgidə təqdim olunub. Bakıda 3-cü Xəzər beynəlxalq mühafizə, təhlükəsizlik və xilasetmə vasitələri sərgisi öz işinə başladı. Sərgidə Azərbaycanla yanaşı 8 ölkənin şirkətləri öz məhsullarını nümayiş etdirir. Cənubi Koreyadan istəyə salan bu kameralar iş adamlarına düzgün reklam siyasəti aparmaq üçün lazım ola bilər. Təəccüblənməyin, dünyada ilk dəfə Azərbaycanda nümayiş etdirilən bu kameraların köməyi ilə satışa çıxarılmış məhsullara əhalinin ayrı-ayrı təbəqələrinin necə münasibət bəsləməsi, daha dəqiq desək, hansı məhsulun kimə lazım olması müəyyən edilir. İnsanların yüzlərini yaşlarını ve cinsiyetlerini tanıyoruz. Bunun amacı reklam verenler için doğru reklam vermelerini sağlamak. Bir markete birisi girdi, bir rafa baktı, bir mala baktı, almadı geri koydu. Satılan önemli değil. Satılmayan neden satılmıyor, neden alınmıyor? Bunu kim almıyor? Bunu test ediyoruz ki reklam veren firma, üretici firma doğru reklamını hazırlayabilsin. Hedef kesin, doğru seçsin diye. Yani telebat yani? telebat neye? Yani kim, kim alır kim almayan daha önemli. Allah zaten alıyor.